Böyük maliyyətçiləri hesabına xilas edilən minlərlə insan həyatı. Azərbaycan dövləti öz vətəndaşının sağlamlığını hər şeydən üstün tutur. Bütün bunlar Prezident İlham Əliyevin insanpərvərliyinin, vətəndaşına verdiyi ali dəyərin, dar gündə xalqın yanında olmasının növbəti göstəricisidir. Hər vaxtınız xeyir. Qarşıdakı dəqiqələrdə daha nələr görəcəksiniz? Vaxtında qurulan müasir səhiyyə infrastrukturu, çoxsaylı tibb müəssisələri. Əgər vaxtında bu xəstəxanalar tikilməsəydi, bugün biz çox ağır vəziyyətə düşə bilərdik. Azərbaycan səhiyyəsi dəhşətli pandemiya dövründə ayaqda durmağı bacardı. Xəstələrin həm diaqnostikası, həm müalicəsi, həm müalicənin təqibi üçün lazım olan bütün avadanlıq, sərf vəsaiti, fərdi mühafizə vasitələri, tibb işçilərimiz üçün tam yüksək səviyyədə təmin olunub. Vətəndaşın həyatına verilən əvəzsiz qiymət. Mən bunu bəri başdan demişdim, pandemiyanın ilk günlərindən demişdim ki, bizim üçün insanların sağlamlığı prioritet məsələdir. Ən müasir pandemiya xəstəxanaları, yetərli çarpayı sayı, müqayisəyə gəlməyən tibb avadanlıqları. Mən çox sevinirəm bir həkim reanimatoloq kimi. Belə bir şərait yaradılıb həm bizim həkimlərə, reanimatoloqlara, həm tibbi personala, həm də xəstələrimizin. Modul tipli xəstəxanalar köməyə çatdı. Bir sözlə, modul tipli xəstəxanalar səhiyyə sisteminin üçün ikinci bir nəfəsdir. Dövlət üzərinə düşən vəzifələri tam və layiqincə yerinə yetirir. İndi əsas şərt vətəndaş məsuliyyətidir. Vətəndaşlarımız bundan sonra da məsuliyyətli olarlarsa, qısa müddət ərzində hesab edirəm ki, biz normal, adi həyata qayıda bilərik. Bir öncəki həyatımıza qayıtmaq istəyiriksə, bu tədbirlərə ciddi riayət etmək lazımdır. Azərbaycan dövləti insanların sağlamlığı üçün hər şeyi etməyə hazırdır. Peyvəndlərin alınması üçün fəal iş aparılır. Mən ümid edirəm ki, Azərbaycan bu sahədə də peyvəndi əldə edən birinci ölkələr sırasında olacaqdır. Razılaşmaq lazımdır ki, kifayət qədər böyük olmayan bir dövlət üçün, Azərbaycan üçün bu siyahıda öndə olmaq bu olduqca mühüm bir məqamdır. Azərbaycan dövləti koronavirus pandemiyası ilə mübarizədə öz gücünü və qüdrətini nümayiş etdirir. Bu istiqamətdə əldə edilən uğurlar göz önündədir. Yoluxma və ölüm hallarının dünya ölkələri ilə müqayisədə az olması ilk növbədə səhiyyə sisteminin yüksək və müasir imkanları hesabınadır. Son 17 ildə Prezident İlham Əliyevin birbaşa nəzarəti altında tibb sahəsində həyata keçirilən islahatlar ölkə üzrə çoxsaylı yeni xəstəxanaların tikintisi, ən müasir tibbi avadanlıqlarla təchizat bu gün öz sözünü deyir. Şübhəsiz ki, əgər bu işlər vaxtında görülməsəydi, bu gün Azərbaycan da əksər ölkələr kimi acınacaqlı durumla üzləşə bilərdi. Təsəvvür etmək çətin deyil ki, əgər vaxtında biz bu addımı atmasaydıq, bu gün hansı problemlərlə üz-üzə qala bilərdik. Tam məsuliyyətlə deyə bilərəm ki, əgər vaxtında bu xəstəxanalar tikilməsəydi, bugün biz çox ağır vəziyyətə düşə bilərdik. Nəinki xəstəxanalar tikilib, ən müasir avadanlıqlar da təchiz edilib və bugün də bu proses davam etdirilir. Hətta ən inkişaf etmiş ölkələrdə belə kəskin böhran və itkilərin, saysız hesabsız sosial-iqtisadi problemlər, səhiyyə sisteminin çökməsi, çarpayların çatışmaması, minlərlə insan itkisinin şahidi olduq. Çox şükürlər olsun ki, Azərbaycanda belə bir mənzərəni biz yaşamadıq. Bu da əlbəttə ki, öz başına olmadı. Yaranmış ən ağır vəziyyətlərdə belə dövlət başçısı bizim üçün əsas məsələ vətəndaşlarımızın sağlamlığı, insanlarımızın həyatıdır şüarını əsas tutaraq. Həm zəruri tədbirlər bununla yanaşı, qabaqlayıcı, təxirə salınmaz, profilaktik tədbirlər də həyata keçirildi. Vaxtında adekvat qəbul olmuş qərarlar və həyata keçirilən qabaqlayıcı tədbirlər sayəsində əlbəttə ki, Azərbaycanda minlərlə xəstənin həyatını xilas etmək mümkün olmuşdur. Qabaqlayıcı tədbirlərin içərisində əlbəttə ki,
müasir standartlara cavab veren multitipli xəstəxanaların açılması da mühüm rol oynayırdı. Bu, birbaşa hədəfə yönəlmiş qabaqlayıcı bir tədbir idi. Çünki qeyd etmək lazımdır ki, dövlət başçısı hələ pandemiyanın əvvəlində xəstəliyin çox geniş vüsət almadığı bir dövrdə artıq multitipli xəstəxananın açılması haqqında sərəncam vermişdi. Covid-19 yayılmağa başladıqdan dərhal sonra təcili olaraq yeni pandemiya xəstəxanalarının modul tipli tibb müəssisələrinin tikintisinə start verilib və bu gün ölkəmizdə çarpayı sayı kifayət qədərdir. Göründüyü kimi Azərbaycan dövləti bütün gücünü dəhşətli virusla mübarizəyə yönəldib və bu istiqamətdə nə lazımdırsa edilib. İstər mənim işlədiyim xəstəxanada, istər digər pandemiya xəstəxanalarında və yeni tipli modul xəstəxanalarında xəstələrin həm diaqnostikası, həm müalicəsi, həm müalicənin təqibi üçün lazım olan bütün avadanlıq, sərf vəsaiti, fərdi mühafizə vasitələri, tibb işçilərimiz üçün tam yüksək səviyyədə təmin olunub. İlk pandemiyanın ilk yarandığı günlərdə dünya ölkələrinə diqqət eləsəniz, çox tibb işçisinin yoluxmasının səbəbi fərdi mühafizə vasitələrinin yetərsiz sayda təmin olunması ilə ilgili idi, amma Azərbaycanda belə bir problemi yaşamadıq. Çox şükür, bu da dövlətin göstərdiyi həm qayğının, həm operativ qərarlarının nəticəsi idi ki, tibb işçilərimiz tam şəkildə və ən keyfiyyətli fərdi mühafizə vasitələrlə təmin olundu. Dərman baxımından heç bir çətinliyimiz olmadı. Elə onun nəticəsidir ki, bugün xəstəxanada normal şəkildə fəaliyyət göstərə bilirik və xəstələrimizi mümkün olduğu qədər həyatlarını xilas eləməyə çalışırıq. Prezident İlham Əliyev ilk gündən heç bir tərəddüd etmədən dövlətin maliyyə imkanlarını insanların həyatda qalması üçün sərf edib. İqtisadi sahədə çətinliklərə və maliyyə itkilərinə baxmayaraq, yalnız və yalnız vətəndaşların sağlamlığı düşünülüb. Ötən həftə Fövqəladə Hallar Nazirliyinin növbəti modul tipli hospitalının istifadəyə verilməsi bu baxımdan xüsusi əhəmiyyət daşıyır. Belə modul tipli xəstəxanalarda ümumiyyətlə infeksion faktorun özünü nəzarətdə saxlamaq, tibbi personalın yoluxma riskini nəzarətdə saxlamaq və vəbaqlayıcı dezinfeksiya işlərini həyata keçirmək daha effektiv olur. Həm də digər tərəfdən bu strateji variantdır, çünki modul xəstəxanalar digər xəstəxanalarda olan koronaviruslu xəstələrin bura cəlb olunması, həmin xəstəxanaların özlərinin yükünün azalması deməkdir. Deməli, həmin xəstəxanaların öz profili üzrə daha effektiv işlənməsi. Yəni, burada vahid idarə etmə və əlaqələndirmə sistemini təmin etmiş olur. Bir sözlə, modul tipli xəstəxanalar səhiyyə sisteminin üçün ikinci bir nəfəsdir. Ona görə də məhz belə, nəinki Bakıda, o cümlədən bölgələrdə modul tipli xəstəxanaların açılması Azərbaycan ərazisində koronavirus infeksiyasının yayılması tempinin enməsinə çox böyük rol oynamışdır. Aydın məsələdir ki, tikilən hər bir yeni xəstəxana ölümcül virusla mübarizədə çox önəmli rol oynayır. Bu bir reallıqdır ki, müasir tibb ocaqları pandemiya dövründə sözün əsl mənasında vətəndaşların köməyinə çatdı. Belə bir böyük həcmli reanimasiyada, reanimasiya Azərbaycanda yoxdur, ümumiyyətlə dünyada yoxdur. Çünki bu modul tipli xəstəxanada bunu etmək mümkündür. Və bilirsiniz ki, koronavirus xəstəliyi tənəffüs sisteminin zədələdiyi üçün tənəffüs aparatlarına böyük ehtiyac vardır, oksigenə xəstələrin böyük ehtiyacı vardır və bunu çatdırmaq həqiqətən də çox çətindir. Adi şəraitdə işləyən hospitallarda, xəstəxanalarda bunu çatdırmaq həqiqətən çətindir. Biz bunu yaşadıq may ayında, iyun ayında. Bugün mən çox sevinirəm bir həkim reanimatoloq kimi ki, belə bir şərait yaranılıb həm bizim həkimlərə, reanimatoloqlara, həm tibbi personala, həm də xəstələrimizin qayğısına qalmaq məqsədi ilə bütün bunlar, bu şərait yaradılmışdır. Bütün bu yaradılan şəraitə görə Azərbaycan xalqının sağlamlığının, tibb işçilərinin, həkimlərin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə aparılan bütün bu işlər üçün əlbəttə ki, möhtərəm canan prezidentə, eyni zamanda birinci vitse-prezident Mehriban xanıma göstərdiyi dəstəyə görə həm öz adımdan, həm bütün kollektivimiz adından dərin minnətdarlığımızı bildiririk. Prezident İlham Əliyevin atdığı ən başlıca addımlardan biri müasir laboratoriyaların yaradılması idi. Təsadüfü deyil ki, bugün ölkəmizdə testdən keçirilən vətəndaşların sayı artıq
1 milyona çatmaq üzrədir. Müqayisə aparsaq, görərik ki, adam başına düşən testlərin sayına görə Azərbaycan dünya miqyasında qabaqçıl yerlərdədir. Azərbaycanda itkilərin sayısı çox-çox az oldu. Bizim hal-hazırda çarpayı ehtiyacımız da var. Profesional həkim kollektivimizə tam olaraq yetişdi. Bunlar az öncə dediyim kimi kompleks işlərdir. Yəni, biri bir-birlə zəncirvarı bağlantılıdır. Yəni, həm istər dövlətimizin tərəfindən atılmış qabaqlayıcı tədbirlər olsun, istər laboratoriya diagnostika binaların təşkili, oradakı xidmətin təşkili və xəstəxanalarda müalicə xidmətin təşkili olsun, kadr əksikliyin tamamlanması, olan daha da təkmilləşdirilməsi olsun. Bu işlərin nəticəsində Azərbaycan dövləti, Azərbaycan səhiyyəsi xalqına lazımı tibbi xidməyə göstərdi və bu xidməti göstərməyə də davam edir. İstər əvvəlki illərdə, istərsə də pandemiya dövründə həkimlərə, tibb personalına dövlətin daim xüsusi diqqət və qayğısı olub. Koronaviruslu xəstələrin müalicəsində iştirak edən tibb işçilərinin əməyəkləri bir neçə dəfə artırılıb. Məlumdur ki, yoluxma hallarının sürətlə artdığı dönəmlərdə bütün dünyada olduğu kimi Azərbaycanda da həkim çatışmazlığı yaranmışdı. Lakin şəxsən Prezident İlham Əliyevin ciddi nəzarəti altında artıq bu problem də həllini tapdı. Heç kimin ağlına gələ bilməzdir ki, dünya belə bir bəla ilə üzləşəcək. Ona görə bizdə həkimlərin sayı və eləcə də bütün başqa ölkələrdə həkimlərin sayı normal həyat rejiminə hesablanır. Ona görə əlavə həkimlərin Azərbaycana dəvət edilməsi məsələsi gündəlikdə duran məsələlərdən biri idi və bu sahədə də hesab edirəm ki, operativ və səmərəli addımlar nəticəsində biz bu məsələni də həll etdik. Azərbaycana 5 ölkədən, Türkiyədən, Rusiyadan, Çindən, İtaliyadan, Kubadan həkim briqadaları gəlmişdir və bu həkimlər bizə köməklik göstərir. Azərbaycan Prezidentinin siyasətinin mərkəzində hər zaman vətəndaş amili dayanıb. Biz Prezident İlham Əliyevin fəaliyyətində daim bu reallığın şahidi olmuşuq. Pandemiya dövrünün çətinliklərinə, büdcə gəlirlərinin azalmasına, iqtisadiyyatın geriləməsinə baxmayaraq, xüsusi karantin rejimi tətbiq olunduğu aylarda dövlət yenə öz vətəndaşının yanında oldu. Şəxsən Prezident İlham Əliyev qəbul etdiyi qərarlarla yenə insanların mənafeyini qorudu. Dövlət başçısı həmişəki kimi yenə əhalinin sosial rifahını düşündü. Azərbaycan vətəndaşları hiss etdi ki, insanların rifahı, onların sosial vəziyyəti və sağlamlığı dövlət üçün əsas məsələdir. Bir sıra digər ölkələrdən fərqli olaraq Azərbaycanda koronavirus pandemiyası ilə mübarizə çərçivəsində ön planda insan amili dayandı, ön planda sosial siyasət dayandı və ön planda insanların şübhəsiz ki, sağlamlığının qorunması dayandı. Bunlar olduqca önəmlidir, çünki bunların həyata keçirilməsi xalqın ölkə rəhbərliyinə qarşı inamını daha da möhkəmləndirdi. Və biz bugün artıq görürük ki, baxmayaraq ki, pandemiya şəraitində iqtisadiyyatın xeyli hissəsində biz qapanmaların şahidi olduq, işgüzar fəaliyyətin dondurulmasının şahidi olduq. Amma bütün bu proseslərin fonunda dövlət bir tərəfdən preventiv qabaqlayıcı tədbirlər gördü, digər tərəfdən əhaliyə sosial ödənişlər reallaşdırıldı, biznesin ən ağrılı, ən həssas segmentləri dövlət dəstəyini aldı və ən nəhayət və ən əsası da odur ki, ölkə prezidentinin göstərişi ilə əhalinin sağlamlığının qorunması Azərbaycanda reallaşdırılan anti-böhran tədbirlərinin prioritetinə çevrildi. Bu da danılmaz həqiqətdir ki, dünyanın ən inkişaf etmiş ölkələri öz iqtisadiyyatlarını qlobal böhrandan qoruya bilmirlər. Lakin Azərbaycan dövləti xarici iqtisadi şoklara tab gətirməyi bacarır. Hökumət istənilən çətinliklərin öhdəsindən layiqincə gəlir. Çünki Azərbaycan iqtisadiyyatı möhkəm təməllər üzərində qurulub. Milli iqtisadiyyat dayanıqlıdır, sabitdir. Mən bunu bəri başdan demişdim, pandemiyanın ilk günlərindən demişdim ki, bizim üçün insanların sağlamlığı prioritet məsələdir.
və bütün səylərimizi bu məsələnin həllinə biz istiqamətləndirdik və təbii ki, belə olan halda iqtisadi sahədə çətinliklər də labüd idi. Ancaq başqa ölkələrlə müqayisədə Azərbaycanda iqtisadi sahədə də hesab edirəm ki, vəziyyət daha yaxşıdır. Biz yaxşı bilirik ki, bəzi inkişaf etmiş ölkələrdə pandemiya dövründə iqtisadi tənəzzül 10, 15, 20, 25% səviyyəsindədir. Kifayət qədər inkişaf etmiş iqtisadi cəhətdən ölkələr bu proseslərdə milli iqtisadiyyatlarının dayanıqlığını qoruya bilmədilər və iqtisadi tənəzzül 1-2% ilə yox, onlarla faizlərlə həmin ölkələrdə qeydə alındı. Azərbaycanda biz tamam əks dinamikanın şahidi oluruq. Düzdür, bizim milli iqtisadiyyatımızda da müəyyən tənəzzül prosesləri gedir, amma bu təbiidir. Çünki ölkə iqtisadiyyatına üç tərəfdən ağır xarici iqtisadi şoklar təsir edirdi. Bunun biri neft qiymətlərinin kəskin enməsi, digəri dünyada koronavirus pandemiyasının yayılması və nəhayət bütövlükdə dünya iqtisadiyyatının böhrana daxil olması. Amma buna baxmayaraq, mən deyərdim ki, Azərbaycan özünə məxsus idarə etmə siyasətini bu aylarda nümayiş etdirdi. Və burada şübhəsiz ki, biz ölkə prezidentinin güclü siyasi iradəsini qeyd etməliyik. Dövlət bütün istiqamətlərdə üzərinə düşən vəzifələri layiqincə yerinə yetirib. Pandemiya ilə mübarizədə nə mümkündürsə edilib. Çünki Azərbaycan dövləti yalnız və yalnız vətəndaşların sağlamlığı və təhlükəsizliyini düşünür. Bunu özünün ali məqsədi və vəzifəsi hesab edir. İqtisadi geriləmə, maliyyə etkiləri fonunda dövlət hər an karantin rejimini tamamilə yumşalda və ya ləğv edə bilərdi. Lakin Azərbaycan dövləti niyə bu addım atmır? Çünki məhz bu sərt tədbirlər aylardır dəhşətli vəziyyəti nəzarətdə saxlamağa, yoluxma və ölüm hallarının artmamasına, minlərlə insanın həyatda qalmasına kömək etdi. Budur Azərbaycan dövlətinin öz vətəndaşına verdiyi qiymət, böyük maliyyə etkiləri hesabına xilas edilən minlərlə insan həyatı. Göründüyü kimi, indiki şəraitdə başlıca vəzifə vətəndaşların üzərinə düşür. Yəni, insanların daha da məsuliyyətli olması, tələb olunan qaydalara əməl etməsi əsas şərtdir. Son dövrlərdə yoluxma hallarının azalması, sağalan xəstələrin sayının artması, sözsüz ki, tətbiq edilən qaydalar, vəziyyətə uyğun şəkildə atılan addımlar nəticəsində mümkün olub. Bəzi Avropa ölkələrində xəstələrin sayında kəskin artım bizi düşündürür və bizi daha ehtiyatla addımların atılmasına sövq edir. Çünki bir də demək istəyirəm ki, birinci dərəcəli məsələ insanların sağlamlığıdır. Və əgər vətəndaşlarımız bundan sonra da məsuliyyətli olarlarsa və mən qeyd etməliyəm ki, son müddət ərzində biz bu məsuliyyəti doğrudan da görürük, hiss edirik və bu real nəticələrdə öz əksini tapır. Belə olan halda qısa müddət ərzində hesab edirəm ki, biz normal, adi həyata qayıda bilərik. Amma buna nail olmaq üçün, əlbəttə ki, vətəndaşların məsuliyyəti hal-hazırda birinci dərəcəli məsələdir. Çünki dövlət onun üzərinə nə düşübsə, onu edibdir. Ortada olduqca müsbət dinamika var. Prezident İlham Əliyevin də vurğuladığı kimi, əgər bu ürəkaçan vəziyyət qorunub saxlanılarsa, xəstələrin sayında artım olmazsa, yumşalma tədbirləri davam etdiriləcək. Görünən odur ki, qəbul ediləcək növbəti qərarlar vətəndaşların qarşıdakı günlərdəki davranışlarından asılı olacaq. Bunu bütün ciddiyyətimlə deyirəm. İstəsək, bu virusun ötəsindən çox rahatlıqla gələ bilərik. Bunun üçün bəsit bir neçə qaydaya əməl eləmək lazımdır. Virus hər yerdə var. Anamızda, atamızda, qardaşımızda, bacımızda, hər kəsdə ola bilər, hər kəsə yoluxma potensialı olan bir şəxs olaraq baxılmalıdır. Ancaq bu tədbirlər kompleks şəkildə hər vətəndaşımız tərəfindən tam məsuliyyətli bir şəkildə həyata keçirilərsə, virusun şansı qalmayacaq və biz bu bəlanın ötəsindən gələcəyik. Ehtiyatı əldən vermək olmaz. Biz daha həssas dönəmdəyik. Daha həssas dönəmə qədəm qoyuruq. Əgər karantin rejiminin daha da sərtləşməsini istəmiriksə, daha da yumşaldığına doğru getməsini istəyiriksə, bir öncəki həyatımıza qayıtmaq istəyiriksə, bu tədbirlərə ciddi riayət etmək lazımdır.
Azərbaycan dövləti pandemiyadan sonraki dövr üçün də hazırlıqları davam etdirir. Prezident İlham Əliyev bu istiqamətdə hökumət qarşısında konkret vəzifələr qoyub. Hazırda dünyanın bəzi ölkələri virusa qarşı peyvənd hazırlığı üzərində işləyir. Azərbaycan bu prosesləri yaxından izləyir və peyvəndlərin alınmasını nəzərdən keçirir. Biz hal-hazırda bir neçə şirkətlə COVID-a qarşı peyvəndin ölkəmizə gətirilməsi ilə əlaqədar fəal iş aparırıq. Mən ümid edirəm ki, Azərbaycan bu sahədə də peyvəndi əldə edən birinci ölkələr sırasında olacaqdır. Çünki biz artıq bir müddətdir ki, bu məsələ ilə əlaqədar çox fəal iş aparırıq. Ancaq burada əsas şərt bu peyvəndin bütün sınaq mərhələlərindən keçməsidir. Azərbaycan həmişə ilklərə imza atıb. Xüsusilə də vətəndaşların həyat və sağlamlığı, təhlükəsizliyi daim ön planda saxlanılıb. Bu baxımdan, əgər virus əleyhinə həqiqi peyvənd tapılarsa, Prezident İlham Əliyevin hədəfi bəllidir. Azərbaycan vaksini ilk alan ölkələr sırasında olmalıdır. Azərbaycan peyvənd çalışmaları ilə ilgili, dünyada aparılan bütün çalışmalar ilgili həmişə aşı çalışmalarını diqqət mərkəzində saxlayıb və böyük şirkətlərlə, peyvənd çalışmaları aparan şirkətlərlə əməkdaşlıq etməkdədir. Dünyada bugün hal-hazırda 3-cü fazanı keçməkdə olan 4-5 peyvənd var və Azərbaycan bunlara namizəddir. Təbii ki, bunlar, bu tədbirlər bizim Cənab Prezidentin də dediyi kimi hər şeydən öncə vətəndaşın sağlığıdır, hər şeydən öncə vətəndaşın rifahıdır. Bunlar ön planda nəzərdə tutuldu. Bu aşılar, bu peyvəndlər bütün dünya ölkələrinə çatmayacaq sayıda olacaq. Çünki ilkin mərhələdə aşı az miqdarda istehsal olunacaq. Amma biz bir ölkə olaraq bu aşıları ən tez zamanda, bu peyvəndləri ən tez zamanda əldə etmək üçün bütün tədbirləri həyata keçiririk. Söhbət Azərbaycan cəmiyyətinin gələcəyindən, vətəndaşların həyatından gedir. Hansı ki, Prezident ilk günlərdən insan həyatının hər şeydən qiymətli olduğunu dəfələrlə bəyan edib. Odur ki, dövlətin maliyyə imkanlarının bu istiqamətdə də lazımincə xərclənəcəyinə şübhə yoxdur. Ölkə Prezidentinin konkret siyasi iradəsi nəticəsində o peyvənd beynəlxalq qurumlar tərəfindən tanınacağı halda, qəbul olunacağı halda ilk o peyvəndin alıcılarından bir Azərbaycan olacaq. Razılaşmaq lazımdır ki, kifayət qədər böyük olmayan bir dövlət üçün, Azərbaycan üçün bu siyahıda öndə olmaq bu olduqca mühüm bir məqamdır. Bugün faktiki olaraq bütün dünyada artıq Azərbaycan məhz əhalinin sağlamlığının ön planda, prioritetdə olduğu bir dövlət kimi mövqələşir. Bunların da hamısı şübhəsiz ki, xalqla dövlət rəhbəri arasındakı bir vəhdətin göstəricisidir və şübhəsiz ki, buna görə biz əminliklə deyə bilərik ki, aparılan tədqiqatlar da onu deməyə əsas verir ki, baxmayaraq ki, bugünkü gün xarici iqtisadi şoklar nəticəsində, pandemiya o cümlədən nəticəsində, milli iqtisadiyyatda müəyyən problemlər var, amma xalqın ölkə rəhbərliyinə olan etimadı qorunmaqdadır. Və bunun da əsas səbəbi ondan ibarətdir ki, bütün qəbul etdiyi qərarlarda ölkə prezidenti və ölkəmizin birinci vitse prezidenti məhz insan amilinin ön planda olmasını qeyd edir və öz əməlləri ilə bunları sübut edirlər. Bərabərlik, ədalət və qanunun aliliyi. Azərbaycan hüquqi dövlətdir. Heç kim qanundan üstün ola bilməz, heç kimdə heç bir imtiyaz ola bilməz və heç kimə heç bir güzəşt edilmir və edilmir. Qanun hamı üçündür. Azərbaycan dövləti dövlətin ən yüksək səviyyəsində, yəni dövlət başçısı səviyyəsində ən ali iradəsini ortaya qoymuşdur. Milli maraqlara söykənən mükəmməl diplomatiya, açıq və səmimi siyasət, qətiyyətli mövqe. So this trilateral form of cooperation is of concern. İşğalçı Ermənistana hərbi dəstək verənlər Azərbaycan dövlətinin sərt təpkisi ilə üz-üzə. Azərbaycan ərazilərinin 20%-ni işğal altında saxlayan və mütəmadi olaraq Azərbaycana qarşı səxribatlar törədən Ermənistanın hər hansı bir ölkə ilə hərbi ittifaq və yaxud da ki, hərbi əməkdaşlıq yaratması istənilən halda Azərbaycana qarşı yönəlmiş bir addımdır.
Musiqi mədəniyyətinin inkişafına növbəti töhfə. Heydər Əliyev Fondu daha bir incəsənət məktəbini yenidən qurdu. Qorunan memarlıq üslubu, möhtəşəm bərpa, bənzərsiz yaradıcılıq mühiti. Axır ki, bu an gəlib çatdı. Allah razı olsun Mehriban xanımdan. Bizim prezidentimizdən Heydər Əliyev Fondunun köməkliyi ilə bu gözəl, müasir, bilirsiniz, stilli, modlu və stilli məktəbdir. Belə məktəb mənlə gəlir ki, Bakıda yox. Heç bir layihə təxirə salınmır. Prezident verdiyi vədlərə əməl edir. Yeni dərs il ərəfəsində istifadəyə verilən yeni tədris korpusları. Və bu, Azərbaycan dövlətinin, Azərbaycan prezidentinin, birinci vice prezidentin də eyni zamanda təhsilə göstərdiyi, ali təhsilə göstərdiyi qayğının da bir nümunəsidir. Azərbaycanda bərabərlik, ədalət və qanunun aliliyi hər zaman əsas prinsiplərdən olub. Vəzifəsindən və tutduğu mövqeyindən asılı olmayaraq, hamı qanun qarşısında bərabərdir. Bu, Prezident İlham Əliyevin ali iradəsidir. Pandemiya dövründə qaydaları nümayişkaranə şəkildə pozan, xüsusi karantin rejiminin tələblərinə əməl etməyən vətəndaşların fərq qoyulmadan cəzalandırılması deyilənlərə əyani sübutdur. Azərbaycanda bərabərlik, ədalət və qanunun aliliyi əsas prinsiplərdən biridirlər. Və bütün vətəndaşları mən məsuliyyətə çağırıram. Birincisi, özlərini qorumaq üçün, öz yaxınlarını qorumaq üçün daha məsuliyyətli olmalıdırlar. Digər tərəfdən, qaydaları pozanlar, böyük kütləvi tədbirlər təşkil edənlər və beləliklə, ölkə qanunları ilə və mövcud olan qaydaları ilə nümayişkərənə hesablaşmayanlar mütləq öz cəzasını alacaq və alır. Və ictimaiyyət də bu məsələ ilə bağlı məlumatlandırılır. Və hesab edirəm ki, Azərbaycan vətəndaşları yaxşı görürlər ki, qanun hər kəs üçün qanundur. Heç kim qanundan üstün ola bilməz, heç kimdə heç bir imtiyaz ola bilməz və heç kimə heç bir güzəşt edilmir və edilməyəcək. Təəssüf ki, ölkəmiz və xalqımız üçün xüsusilə təhlükəli pandemiya dövründə də vəziyyəti dərk etməyən, məsuliyyətini itirən insanlara rast gəlinir və qaydaların kobudcasına pozulması halları baş verir. Lakin kimliyindən asılı olmayaraq qanun və qaydaları pozanlara heç bir güzəşt edilmir. Hər bir qayda pozucusu qanunun sərt üzü ilə üzləşir və həmin şəxslərə qarşı cəza tədbirləri davam etdirilir. Azərbaycan hüquqi dövlətdir. Azərbaycanda hüququn və qanunun aliliyi hər şeydən üstündür. Bu, dövlət başçısının bütün çıxışlarında öz əksini tapır. Və baxmayaraq ki, hazırda Azərbaycan bütün dünyada olduğu kimi ağır pandemiya şəraitində yaşayır və ağır pandemiya şəraitində belə istənilən qanun pozuntusu hüququn və qanun aliliyi prinsiplərini, hüququn və qanunun aliliyinin təmin olunması prinsipləri prizmasından yanaşılmalı və qanunda nəzərdə tutulmuş qaydada məsuliyyətə cəlb olunmalıdır. Bu səbəbdən də düşünürəm ki, Azərbaycan dövləti dövlətin ən yüksək səviyyəsində, yəni dövlət başçısı səviyyəsində ən ali iradəsini ortaya qoymuşdur və Azərbaycanda bugün qanun aliliyi ilə bağlı, hüququn aliliyi ilə bağlı qətiyyətli iradə nümayiş etdirilir. Buna görə də hesab edirəm ki, hazırki pandemiya şəraitində də istənilən pozuntu, o cümlədən də hətta bildiyimiz kimi karantin qaydalarının pozulması inzibati məsuliyyət yaratmasına baxmayaraq, inzibati məsuliyyətlə bağlı da istənilən pozuntu qanun qarşısında bərabər qarşılanır və həmin şəxslərə münasibətdə də qanunun normalarından kənara çıxmamaqla addımlar atılır. Prezident İlham Əliyevin xarici siyasətinin təməlində yalnız və yalnız Azərbaycanın milli maraqları dayanır. Dövlət başçısının xarici siyasət strategiyası açıq və səmimidir, konkretdir, birmənalı və qətiyyətlidir. Ötən həftə Yunanıstanın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri ilə görüş zamanı Prezident İlham Əliyevin söylədiyi fikirlərdə biz bir daha bu dəqiq və qətiyyətli siyasətin şahidi olduq. Məlumdur ki, Yunanıstan, Kipr və Ermənistan birlikdə üçlük formatı yaradaraq Azərbaycana qarşı fəaliyyət göstərirlər.
Yunanistanla işğalçı Ermənistan arasında hərbi əməkdaşlıq Azərbaycanda ciddi narahatlıq doğurur. So this trilateral form of cooperation is of concern. Of course, every country does what it thinks is right. Therefore, we are not in a position to block it or any way to prevent it. But I think it will be good that you hear from me that this is issue of concern and why I also explained. It's not Azerbaijan who occupies Armenian territory, it's Armenia who occupies Azerbaijan's territory, which is reflected in the documents of all international organizations. Prezidentin səfirlə söhbətində açıq danışması, Yunanistanla əlaqələr kontekstində növbəti dəfə ölkəmizin qətiyyətli mövqeyini ifadə etməsi, əzm və iradə göstərməsi ondan xəbər verir ki, ən vacib məsələ Azərbaycanın milli maraqlarıdır. Yunanistanın işğalçı Ermənistanla hərbi ittifak yaratması cəhdləri heç bir halda müsbət qarşılana bilməz Azərbaycan tərəfindən. Azərbaycan ərazilərinin 20%-ni işğal altında saxlayan və mütəmadi olaraq Azərbaycana qarşı səxribatlar törədən Ermənistanın hər hansı bir ölkə ilə hərbi ittifak və yaxud da ki hərbi əməkdaşlıq yaratması istənilən halda Azərbaycana qarşı yönəlmiş bir addımdır və bunun da mütləq şəkildə cavabı olmalıydı. Azərbaycan prezidenti çox düzgün olaraq səfirin diqqətinə Azərbaycan dövlətinin etirazını çatdırdı və açıq şəkildə bildirdi ki, bu cür birliklər, bu cür ittifaqlar, bu cür əməkdaşlıqların əslində son hədəfi haradır və bu əməkdaşlığın əslində haradan qaynaqlandığı da hamıya məlumdur. Heç sözsüz ki, Ermənistanın hərbiləşdirilməsi və daha çox silahlandırılması son nəticədə Cənubi Qafqaz bölgəsində sülhə və təhlükəsizliyə böyük təhdid yaradacaq. Biz son Tovuz təxribatlarında da Ermənistanın məhz Tovuz rayonunu seçməsi və Azərbaycanın dövlət sərhədinə etdiyi hücumların da haradan qaynaqlandığını çox gözəl anlayırıq. Belə ki, magistral xətlərin keçdiyi Tovuz rayonu əslində strateji əhəmiyyət daşıyır və belə deyək, iki böyük regionu Cənubi Qafqaz və belə demək mümkündürsə Asiya və Avropa arasında belə deyək, bağlantı funksiyasını yerinə yetirir. Azərbaycan prezidentinin səfirlə söhbətində diqqət çəkən daha bir önəmli məqam isə Şərqi Aralıq dənizi mövzusunda Yunanistanla Türkiyə arasında yaranmış mövcud vəziyyətin müzakirəsi oldu. İlham Əliyev bu məsələdə də bir mənalı və qəti mövqe nümayiş etdirdi. Prezident bu mövzuda da Türkiyənin yanında olduğunu, qardaş ölkənin mövqeyini açıq dəstəklədiyini bəyan etdi. Bu, dünyaya göstərilən bir örnək idi. Dostluğun, qardaşlığın və müttəfiqliyin mükəmməl örnəyi. Azərbaycan bu cür belə deyək, geosiyasi məsələlərdə əlbəttə ki, özünün strateji tərəfdaşı olan və qardaş ölkə hesab etdiyi Türkiyəni dəstəkləyir və dəstəkləyəcəkdir. Türkiyə və Azərbaycan birliyi ümumiyyətlə bütün platformalarda qorunur. İstənilən beynəlxalq müstəvilərdə Azərbaycan dövləti Türkiyəyə öz dəstəyini verib və verəcək və bütün ölkələrdə anlamalıdırlar ki, istənilən həmlələrdə, hücumlarda və yaxud da ki, məkirli niyyətlərdə Azərbaycanı Türkiyənin yanında görəcəklər. Pandemiyanın yaratdığı iqtisadi çətinliklərə baxmayaraq, sosial-mədəni layihələrin icrası əvvəlki templə davam edir. Prezident İlham Əliyev verdiyi vədləri yerinə yetirir və heç bir layihə təxirə salınmır. Prosesdə Heydər Əliyev fondu da yaxından iştirak edir. Həftə sonu Prezident İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevanın Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin açılışında iştirak etməsi mədəniyyətə göstərilən növbəti diqqət və qayğı idi. Heydər Əliyev fondunun dəstəyi ilə əsaslı təmir edilən İncəsənət Məktəbi hələ bundan sonrakı uzun illər ərzində də Azərbaycan incəsənətinə, musiqi mədəniyyətinə və yetişməkdə olan gənc nəslin gələcək inkişafına əvəzsiz töhfələr verəcək. O qədər sevinci məhdududu yoxdur. Valla onu çatdıra bilirəm, bilsəm sizə, çox xoşbaxt olaram. Neçə illər gözlədiyimiz bu təmir, axır ki, bu an gəlib çatdı. Allah razı olsun Mehriban xanımdan, bizim prezidentimizdən, Heydər Əliyev fondunun köməkliyi ilə
bu güzel, müasir, birisi stilli de olsun, mod ne böyle, stilli mektebdi. Böyle mektep benimle gel ki Bakı'da yoktu. Öbür mektebden farklanırdı. Doğrudan da bizim mektebimiz bu öbür mektebelerden neye göre farklanır? Hem müasir estrada ve caz yönümlü mektebdi. Bu mektebde bizim en kaymaklı bizim besteçe Faik Sücrettin'i, Siyavuş Kerim'i, Oktay Recepov, Akşin Elizade, Cangir Cangir'i bu mektebe okuyup tutar. Arif Melikov, bu onların devrinde de bir nömrəli musiqi mektebi olub. Mənim böyük təşəkkürlərim var bizim prezidentimizə, Mehriban xanıma və Heydər Əliyev fonduna. Allah onlara can sağlığı versin, Allah onlardan razı olsun. Təhsil sahəsi Azərbaycan dövlətinin əsas prioritetlərindən biri olub və bu siyasət bu gün də uğurla davam etdirilir. Son illər bu sahədə aparılan köklü islahatlar, geniş miqyaslı quruculuq işləri ölkə ictimaiyyətinin diqqət mərkəzindədir. Yüzlərlə təhsil müəssisəsinin tikilməsi və ya təmiri, elm ocaqlarının ən müasir avadanlıq və texnika ilə təchiz edilməsi, şagird və tələbələrin yüksək təhsil almasına şərait yaradılması dövlətin bu sahəyə göstərdiyi diqqətin nümunəsidir. Yeni dərs il ərəfəsində istifadəyə verilən növbəti təhsil müəssisələri Dövlət İqtisad Universitetinin 3 saylı tədris korpusu və ADA Universitetinin 2 yeni tədris korpusu oldu. Bu tədbirlərdə Prezident İlham Əliyevin və 1-ci Vitse-Prezident Mehriban Əliyevanın iştirakı, yeni binalarla tanışlıq, görülən işlərlə şəxsən və yerindəcə maraqlanmaq ölkə rəhbərliyinin təhsil sahəsinə diqqət və qayğısının daha bir təzahürüdür. İllərdir ki, ali təhsil sahəsində çox ciddi islahatlar həyata keçirilir. Mən xüsusilə də təhsil inkişafı üzrə dövlət strategiyasının və Azərbaycanda ali təhsilin beynəlxalq rəqabət qabiliyyətinin artırılması ilə bağlı dövlət proqramı ilə da nəzərdə tutulan tədbirlər çərçivəsində həyata keçirilən siyasətləri, görülən işləri, islahatları xüsusi vurğulamaq istəyirəm. Və bugün Azərbaycan Dövlət İqtisad Universitetinin bu cür möhtəşəm korpusunun açılması, istifadəyə verilməsi də məhz bu siyasətin nəticəsidir. Biz bilirik ki, artıq universitetlər müasir dünyada Universitet 3.0 konsepsiyası var. Universitetlər təkcə tədrislə məşğul deyil, eyni zamanda tədqiqat və özəl sektorla əməkdaşlıq ön plana çıxır və Azərbaycan Dövlət İqtisad Universitetində bu binası məhz o fəlsəfə əsasında qurulub ki, mən özüm burada əvvəlki binanın əvvəlki vəziyyətində müəllim olaraq dərs demişəm. Yəni bu tamamilə əlverişsiz bir şərait idi burada və uzun müddətdir o bina təmir olunmurdu və tamamilə bu bina yenidən qurulub və müasir üslubda qurulub və mən dünyanın əksər nüfuzlu universitetlərində olan tədqiqatçı kimi deyə bilərəm ki, burada tədqiqatçı üçün, müəllim üçün hər cür şərait var və bu Azərbaycan dövlətinin, Azərbaycan prezidentinin, birinci vice prezidentin də eyni zamanda təhsilə göstərdiyi, ali təhsilə göstərdiyi qayğının da bir tipik nümunəsidir. Azərbaycan Prezidentinin olduqca zəngin keçən ötən iş həftəsini təhlil etdik. Bugünlük bu qədər. Gələn həftə yenə görüşərik.